Bugün Bakı Şəhər İcra Hakimiyyəti Başçısı Aparatının Kino Xidməti İdarəsinin təşkilatçılığı ilə 20 yanvar faciəsinin 28-ci il dönümünə həsr olunan tədbir keçirilib. Öncə Azərbaycanın müstəqilliyi, xalqımızın azadlığı uğrunda canlarını qurban verən qəhrəman vətən övladlarının xatirəsi bir dəqiqəli sükutla yad edilib. Daha sonra dövlət himni səslənib. Anım tədbirində çıxış edən Milli Məclisin deputatı Aqil Abbas bildirib ki, 1990-cı ilin yanvarın 19-undan 20-sinə keçən gecə Sovet ordusu erməni quldur dəstələri ilə birgə Azərbaycan xalqına qarşı terror aktı həyata keçirib. Onun sözlərinə görə, azadlıq harayını boğmağa çalışanlara qarşı mübarizə aparan bu insanlar canlarını vətən yolunda qurban verərək Azərbaycanı müstəqilliyinə qovuşdurdular. Daha sonra 20 yanvar faciəsində şəhid olanların ailələri çıxış edərək, bu tarixin Azərbaycanın istiqlal yolunun ilk zirvəsi Milli Azadlıq Arzusunun oyanış günü olduğunu qeyd ediblər. Natiqlər bildiriblər ki, həmin gün uzun illər Sovet İmperiyasının əsarətində yaşayan xalqın azadlıq səsinin ucatdığı, öz müstəqilliyi uğrunda qəhrəmanlıq, cəsarət nümayiş etdirdiyi şərəfli tarixdir. Mərasimdə Savalan qrupunun rəhbəri xanəndə Novruz Novruzov şəhidlərə həsr olunan mahnı ifa edib. Anım tədbirində Kino Xidməti İdarəsinin rəisi Gültəkin Nəriman çıxış edərək qeyd edib ki, 20 yanvar tarixi Azərbaycan xalqının qan yaddaşında əbədi yaşayacaq. O 20 yanvar hadisələrinin Azərbaycan xalqının milli oyanışından, azadlıq və müstəqillik mübarizəsindən xəbər verən tarixi bir gerçəklik olduğunu vurğulayıb. Sonda 20 yanvar faciəsinə həsr olunmuş senari müəllifi və rejissor Gültəkin Nərimanın Tarixin Acısı Qan Yaddaşımız adlı senarili film nümayiş olunub. Nailə İbrahimqızı, İran Əskərqızı, Orxan Elxanlı, Səs TV.